أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا بالقاسم محمد اله طاهر ولا الله على أعدائه مجمعين من الآن إلى قيام يوم الدين ram işrahı sadri və yəssir əmrı və hər əl-uğbtan min lisan yefqahu qavlih Aziz və mühtərem möminlər, dəyərli müsəlmanlar Allah bayramımızı mübarək eləsin, fitr bayramımız mübarək olsun inşallah. Rabbim tutduğumuz orucları, ibadətləri inşallah qəbul eləsin. Allah'a həmd olsun ki, Allah nəsib elədi. Bu ayda gəldik Fitr bayramına yetişdik. Şükür olsun Allah'a. Allah nəsib elədi 30 gün oruc tutabildik və nəhayətində gəldi eydil Fitr. Gəldi həyatımıza çıxdı. Ramazan bizim ən gözəl dostumuzdur. Ramazan bizim ən gözəl dostumuzdur. Biz onu yola saldıq və qarşıdan gələn Növbətçi dostumuz olan Ramazanı inşallah qarşılayacağı Allahın iznində. Bəs biz bu 1 aydan nə öyrəndik? İstəyirəm qısaca öz olaraq onunla bağlı danışan, əgər bu tərəfə səssi gəlmirsə, da duyursunuz da inşallah. Tamam? Gəl Gəlirsə tamam. 1 ayda nəyi öyrəndik? 1 ay nə üçün qurulduq və şurada bu camidə bu gün nə üçün toplandıq? onun haqqında danışmaq istəyirəm. Baxın biz bir ay oruc tutduq, bir ay Ramazanı qutladıq və bu gün o tutduğumuz orucçuların nəticəsini burada artıq müzakirə etmək üçün, öz içimizdə mühasibə etmək üçün toplanmış bulunmaqdayıq. İnsan əbədi olaraq, daimi olaraq bir mutluluğun, bir sevincin peşində olan bir varlıqdır daim olaraq insan bir şadlıq axtarır ki insan şadlıq içində, sevinç içində olması üçün için yaranıbdır. Allah insanı yaradıb da insan şadlıq içində olsun, insan sevinç içində olsun. Ramazan gəlir bir il bizə bunu xatırladır bir ay. Bu Ramazanda iftarda nasıl sevinirsən? Qarşına yemək gələndə, su içəndə Bax Ramazan sənə o halda çağırır açır ki, sən sevinç içində olmalısan. Rəbbindən sənə tərəf gələn nə varsa, hər şeyi bax o iftar səfrasını nasıl qarşılayırsan, elə qarşılamalısan. İftara oturanda nasıl sevinirsən, Rəbbindən gələn nə varsa bütün nemətləri o halda qarşılamalısan. Yəni sadəcə 1 ay bütün 11 ayın Nəsl hayatımızda olmasını bizə öyrətir. Bir ay Ramazanı yaşayırsan və digər 11 ayını da o Ramazandakı kimi əhval-ruhiyyə ilə vitrallar namazından da çıxmalar lazım yoxsa ölənə qədər çıxmaz? Ölənə qədər, qədər çıxmaz. Ölənə qədər fitrə çıxmaq istəyənə çıxmıbsa çıxsınlar. Hacı halına başa gəlsə bilərsiz verməyəndən inşallah. İnşallah namazdan sonra istəyirsiniz belə şey olmasın, qarşılaşmasın ona görə Allah var edəsin. Sözümüzü kəssik davam edəyə inşallah. Dedi ki, Ramazan ayı 1 ay bizlərə 11 ayımızı nasıl yaşamamız gərəkdiyini öyrətir. Yəni 1 ay Ramazan'ı nasıl yaşayıbsansa, digər 11 ayını da o cür yaşayacaqsan. Yəni o cür davam edəcəksən. Sən Ramazan'ın necür qəbul edibsən. Ramazan sənin həyatına necür dəyər veribdi? 11 ayını da o cür keçirəcəksən. Bu belədir. Yəni Allah sənə 1 ay fürsət verir, deyir: "Bax, mənim sufram var, mənim qonaqlığım, misafirliyim var. Bu misafirlik mənəli misafirlikdir." Bu misafirlikdən əgər bir şeylər aldınsa, da o 11 ayı, 1 ili gələn Ramazana qədər gözəl şəkildə keçirəcəksən. İnsan oğlunu Ramazanlıq gəlir, mutlu etmək üçün, xoşbəxt eləmək üçün, sevincli eləmək üçün Baxın, günahlarımızın və düşmənlarımızın əlimizdən aldığı mənəviyyət ki var, insanın mənəviyyəti var. Bəzən günahlar və düşmənlar o mənəviyyəti insanın əlindən alırlar. İnsanın əlindən alıb insanın mahvedirlər. Zaten modern dünyanın işi budur. Toplumları stresin içində, kaosun içində, kaotik bir ortama sürükləyərək həp stresini bir gərgin şəkildə saxlayırlar. O mutluluk ki var dedim. Allah insana mutluluk bəxş edir, mutluluk verir. Bu gün bir çox siyasətin məqsədi, amacı odur ki, insanların onun mutluluğunu əlindən alıb insanları mutsuzlaşdırsınlar. İnsan yalnızlaşsın. İnsan yalnızlaşdığı zaman kontrol edilməsi daha kolay, daha rahat olur. Ramazan bizə sevinci bəxş edir, xoşbəxtçiliyi bəxş edir. Ramazan bizə gəlir mutlu olmayı öyrətmək üçün gəlir bizlərə. bize o elimizden alınan değerleri geri kaytarmak için, hatırlatmak için Ramazan ayı vardır. Ve bunun için mümin insan gerek o bir ay erzinde çok güzel şekilde o Ramazan'ın maneviyatını alabile ki bugün fitir bayramı o insan için hakikaten de mübarek olsun. Yani doğrudan da cani gönülden diyebilesen ki bugün bayramımız mübarekti. Hansı insan üçün mübarəkdir? O insan üçün ki, o insan Ramazandan bir şeylər ala bildi. Bir şeylər ala bildi. Təbii ki, hər birinizə mübarək olsun inşallah. Allah nəsib eləsin ki, o rəhmətinlə, məğfirətininlə Allah bizlərə baxsın ki, nəsib olsun. Amma bir dənə qaydası var da, bu qaydanı demək lazımdır. O qayda budur ki, Ramazanın fitr bayramının mübarəkliyi o Ramazanı sən necə yaşadın ondan asılıdır. Yəni Ramazandan bir şey ala bildinsə bayramın mübarəkdir. Həqiqətən mübarəkdir. Yəni mübalağa etmirəm. Bir şeylər ala bilirpisənsə, bir şeyi həyatında dəyişə bildinsə bu Ramazanda bayramın həqiqətən mübarəkdir Allah qaçında. Allah nəsib eləsin ki, bizlər o Ramazan ərzində, Ramazan günlərində hayatımızda bazı şeyləri dəyişə bilək. Dini qanun və qaydələrin insanın hayatında bazı məsələlərin dəyişməsi içindir. Dini qanun və qaydələr Allahın hoşuna gitsin deyə deyin. Allah zevk alsın deyə deyin. Allahı özümüzə bənzətməyənin. Allahı kendi hisslərimizlə onun hissini qarışdırmayalım. Dini qanun və qaydalar insanın mutluluğu içindir, insana bir dəyər qazandırmaq içindir. O dəyərli ya falan əməli gör savabdır, müstəhəbdir. Bazı insan elə təsəvvür edir ki, savabdı işdə işte, Allahın oxuna gedir. Allahın məşq etdiyi üçün yapaq bunu. Amma işin o kısmını düşünəcəksən ki, yaptığın əməl sənə gözəllik qatır, sənə dəyər verir, sənin ruhunu yüksəltir. Bunu düşünmək lazımdır o müstəhəbb yeri keçərəndə. Oruc da bunun kimidir. Allah deyir, sənə bir hədiyyə verəcəm. O hədiyyə mənim özüməm. Həllə, hədiyyənin nə olduğunu heç kim tam olaraq tərif edə bilmir. Allah nə demək istəyir? Orucun mükafatı həqiqətən də nədir? İnsan oğlunun ruhunun yüksəlişidir əslində oruç tutmaq. İnsan oğlu insan olunun ruhu tərəqqi edir, daima yüksəlir Ramazanda. İmaməli əleyhissalam möminlər haqqında danışanda keçən dəfə demişdik, yenə deyirəm bunu. Buyurur ki, daiman nəşərlu Həb şaddırlar, həb gülərlər, həb sevinçlidirlər. Allahdan bir dənə imtahan gəldiyi zaman o imtahana heç bir zaman stressə kapılmazlar imtahan qarşısında. Aleykum salam. Həb şaddırlar, möminin əlaməti budur. Yəni şaddır nə deməkdir? Mömin bilir hardacı, hardan haraya gedəcəkdir. Kimin tərəfindən yaradılıbdı və kimə tərəf qayıdacaqdır. Müəmmin bunu dərk elədik zaman əlbəttə ki, avtomatik olaraq insanda bir şadlıq yaranır. Daimən şad olur müəmmin, daimə sevinç içində olur. Bizim bu stresslərimiz, sıxıntılarımız, bu namazlarımızdan zövq almaq almamalarımız həpsi bizim müəmminliyimizdə olan noksanları göstərir əslində. İnsan var baxırsan ki, 2 gün 3 gün Məsələn, stressə, depressiyona düşür, dayından namazları da qəzaya verir, namazdan ləzzət almır, hazz almır, dad almır. Bir ləzzəti yoxdur namazın onun üçün, bir şirinliyi yoxdur. Amma möməndir. Amma cəmiəhlidir, amma namaz qılır. Deməli, əgər bu stresslərin qarşısında içmən qarşı bir mömîn, əgər yıxıla bilirsə, ağzının dadı qaçırsa, ilahi eşk onun həyatından çıxırsa, İnsan gerek öz müminliğini ve iradesini kontrol eylesin. Ki bugün Ramazan'ımız mübarek değil, dememiz lazımdır. İlahi Ramazan'da özüme irade kazanabildim mi? Ramazan'da kendi irademi güçlendirebildim mi? Bu soruyu insan kendisine sorması lazımdır. Siz beklemeyin kenardan biri gelsin size soru sorsun. Məsələ oca gəlsin desin ki, iradənizi gücləndirdiniz. Xeyr, bunu bəkləməyin. Siz özünüz özünüzə soruşun. Aynanın qarşısına keçin. Denənəy falan kəs. Özünün adını çağır. "Denən sən bu aydan bu ay ərzində bir ay oruç tutdun, bir ay namaz qıldın, bir ay Ramazan atmosferində, Ramazan abı havasında yaşadın və bu 1 aydan nə əldə elədin axı?" Mömin və möminə fərq etmə. Bir şəxsiyyət insan özünə bunu sorar. Çünkü fırsat gelir ve İmam Ali'nin dediği gibi bulutlar gibi ötür gelir. Bu fırsat da beledir. Gelir ve gelir. Sen özüne soracaksan ki ben bu bir ay içinde ne yapabildim ilahi? Hangi huyumu değişebildim? Mesela şu huyum vardı. Ailede konuştuğum zaman, çocuğumla, eşimle konuştuğum zaman, arkadaşımla, ortamlarda konuştuğum zaman bir huyum vardı kırıcıydım. Mesela o huyumu Ramazan için, Allah için, Hər kədəbildinmi? O huyumdan vazgeçə bildinmi? Bu bir bütün gün namazlarını qəzaya verdin, namazlarında süs dilin, namazlarını, namazların bana sevinç baxş etmirdi. Bu huyumu düzəltə bildinmi Ramazandan? Yoxsa Ramazan elə sadəcə şəkər bayramı, bu, bu Ramazana yaişmır bu. Şəkər bayramı nədir? Ramazan, yəni bu Fitr bayramı başqa bir məsələdir. İnsanın özünə qayıtması, dönməsi məsələsidir qayt sözü adaə məssərili sözüdür. Yəni insanın özünə qayıtma deməkdir, dönmə deməkdir. Aidul Fitr yaradılışa dönmə, fitr yaradılış deməkdir. Diqqətli olun, yaradılışa dönmə nə qədər anlamlı bir gündə, anlamlı bir addır. İnsan bir ay oruç tutur və bir ay orucun sonucunda sene değiller ki bugün Eydül Fitr'dir. Yani yaradılışına dönme, özüne dönme, gayetma günüdü. Bugün bu camiden çıkandan sonra, bu camiden çıkandan sonra ya Rabbi ben kendime dönerek çıkacağım. Yani özümü tanıyarak, öz zatıma dönerek, yani o zat ki var der ya inna Allah'tan gelipti. Yani onu bilerek kendime döneceğim ve özümü terk etmeyeceğim ya Rabbi. O deyirlər ya özün sözü bir adam. Yəni insan özünün sözünü bilir. İnsan özü nə deməkdir? Allahdan gəldiyini bilməsi deməkdir. İnsanın fani olduğunu bilməsi deməkdir. İnsanın bu dünyada vəzifəsi, bu dünyada görevləri olması, bilməsi demək, olmasını bilməsi deməkdir. Yəni Aidül Fitr insanın özünə qayıtdığı bir gün deməkdə əslində. Bu gün özünlə mühasibə elə. Bu gün kəndini sorğu-suhala çək. Deyim mən bu gün özünlə özümə qayıdıram da. Burdan gedəndə heç kimsə ilə deyil, özünlə bərabər gedəcəyəm. O öz ki biz unutmuşuq da onu. Həqiqi öz var insanın özü var. O öz ki unutmuşuq. Fitr bayramı insana o özü xatırmadır. Bu gün söz ver Allah'a das. Yarın bəllidəki yarın tabutta, çiyinlərdə gedəcəksən. Sən mən fərq fər fər eləmir. Yaşlılıq gənç fərqləndir. Bu fürsət nəfəsdir, var Allah nəsib elədi. Onu dəyərləndirmək lazımdır. Özümüzün üstü o qədər tozlanıb ki, Ramazan ayı gəlir, o tozları silir, süpürür. Fitr bayramı da artıq o bir cila atır. Son olaraq, dər artıq tam özünü buldun. Bir insan Ramazanda əgər bunda deyim, ikinci kubbəyə keçək. Bir insan Ramazanda əgər özünü bula bilmədisə, özünün həqiqətini dərk edə bilmədisə ed o insan başqa günlərdə özünün həqiqətini zor dərk edilər, zor bulur. Assalamu alaykum və rahmetullahı və bərəkətu. Bismillahir-rahmanir-rahim. İnna anzalnahu fi laylatil-qadr və ma adraka ma laylatul-qadr. Laylatul-qadru khayrun min alfi şa'r, تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر. Salamun hayat matla'il fajr. Salavat inşallah. Allahuмма <laughs> salam. Cənab e, Farajxan, inşallah saat 9-a bitirəcəyik namazlı falan heç narahat olmayın. Qulağınız məndə olsun, davam eləyə inşallah. Bildiyiniz kimi Fitr, Qurban bayramı, Fitr günü bunların söhbəti, xütbəsi 2 rəkətdir. Eyni Cuma namazı kimi. Ona görə də arada bir suora oxuduq ki, sonra davam eləyək ikinci xütbəmizə başlayaq inşallah. Biz dedik ki, Ramazan ayı insanın öz kimliyini, özünü tanıması üçün bir fürsətdir. Yəni mən kiməm? Mən hardan gəldim? Mən hardayam? Mənim görəvim nədir? Və mən bu həyatdan sonra haraya gedəcəyəm? İnsan bu sualların cavabını tam olaraq bulduğu zaman öz kimliyini bulmuş olur. Yəni özünü bilmiş olur. Mən kiməm? Mən haradayam? Mənim görəvim nəcə axı burda? Burdan sonra mənim gedəcəyim yer haradır? Bunlar insanın öz kimliyini təşkil edir. Öz kimliyini oluşturur. Bu suquların cavabı bir insanda əgər bularsa insan öz kimliyini bulmuş olar. Yəni mən kiməm? Mən kiməm? Mən mən bir heyvanam mı? Mən bir maymundan mı törədim Darwinin dediyi kimi? Yoxsa mən Adəmdən mi törədim? Yəni Adəm torpaqdan mı yarandı? Bunun cavabını bulacaqsan ilk öncə. Mən kiməm, bax, məni kim yaradıbsa? Mən harda idim? Və indi hardayam? Və bundan sonra hara gedəcəyəm? Bu sualların cavabı insanın o həqiqi özünü bulmasında ən böyük ətəkəndir. Və Ramazan ayı bizə bu fürsəti sağlıyır ki, insan bir kuytuda, bir köşədə özünlə özünlə müsahibə eləyə, özünlə sorğu-sual edə. İnsan öz kimliyini nə qədər çox tanısa, öz kimliyini, özünü nə qədər çox bilsən, bir o qədər xoşbəxt olarsan, bir o qədər mutlu olarsan bu həyatda. Yəni düşünürsən, bir insan, bir insan var ki, bu həyatda o insan bütün bu dediyim bu sualların cavabının hepsini avucunun içi kimi bilir və inanır. Yəni bir insan bilir ki, Həqiqətən də bu Allahdan gəlibdir. Həqiqətən də Allahın yaratdığı dünyadadır. Həqiqətən də Allah ona bəzi vəzifələr vəyribdir bu həyatda. Onların pəşindədir, onlarla uğraşır. Bunu yanlış anlamayn, məsələ, bizim görədilmiş nədir? Namaz qılmaq. Yox. Xeyr. Bizim görədilmiş namaz qılmaq deyil. Namaz qılmaq bizim şəxsi ibadət məsələmizdir. Bizim Bir dənə Allah qarşısında öz ruhumuzu təkmilləşdirmək üçün bir məsələdir, ibadətdir. Amma burada oturan hər kəsin həyatda bir dənə görəci var. Onu arayıb bulması lazımdır. Yəni Allah səni nə üçün yaratdı? Sənin bu həyatda misyan nədir, yəni görəvin nədir? Bəlkə birinin bir görəvi var, hansısa bir yetim çocuğun əlindən tutub o yetim çocuğu böyüdüb ona məsləh sahibi yapacaqdır. Bəlkə sənin görəvin budur həyatda. Bəlkə sənin görəvin bu həyatda kəndi çocuğunu gözəl şəkildə yetişdirib topluma faydalı birisi halına gətirməkdir. Bəlkə sənin görəvin bu həyatda köydə okul olmayan bir küydə gedib bir dənə okul yaptırmaqdır. Bəlkə sənin görəvin bu həyatda övretmən olub insanlara dərs verməkdir. Budu görər. Namaz vacib məsələdir, ibadət məsələdir. Amma həyatda görəvin nədir, bunu bulmalısan. Ramazan ayı bizə buna e, bu məsələdə yardımcı olurdu. İnsanın əsl xoşbəxtçiliyi Allahla bərabərdir. Əgər insan Allahı buldusa, Allahı əliyətdisə, dili Allahın zikriylə məşğul olduysa, qəlbi Allahın nuru ilə aydınlandısa, bu insan əsl xoşbəxt insandır. Bizim Allahdan, bizim Allahdan yaradandan başqa bir həqiqətimiz yoxdur sizin. Və məalesə çox təəssüf eləyirəm, Ramazan ayı bir aydır, gəlir və gedir. Kaç məsələ 2 ay olayıdı, kaç 3 ay olayıdı. Kaç çox olayıdı da. Hop Molla Nasraddin'dən bir dənə fükradayım, biraz gülün, bayram, qəmli, qəmli danışmayaq. Deyil, Molla Nasraddin orucun günlərinin sayını unutmamaq üçün əbasının cibinə bu üzümün quruları var, yətişmiş. 30 dənə məsələ açıram, ondan qoyarmış və hər gün namazdan iftardan sonra bir dənəsini yeyərmiş. Və bir gün gəlir Ramazan ayı bitir, sonlarına 3-4 gün qalır, yaxınlaşır. 3-4 gün qalanda cibində də 3-4 dənə üzüm qurusu qalır, kişmiş qalır. Eşi baxır ki, bu əlbisəsini təmizləndə baxır 3-4 dənə üzüm qurusu qalıbdır cəbində. Ədəb hə, yazğın cəbində deyir, az qalıb da biraz doldurum. Götürür bir ağıç üzüm qurusu qoyur cəbinə. Monla da gedir camiyə, camidə sorurlar ki, "Həmolla, bu Ramazan bayramı, Fitr bayramı nə zamandır?" Burda həmen ağlına üzümlər gəlir. Deyir, hələ bir əlimatın baxım. Əlini belə cəbə matır baxıb bir ağlı üç üzüm var. Deyir, vallahi belə getsədir bu Ramazan bayram bu yaxınlarda olan deyil, yer olmayacaq da. İndi <laughs> deyirəm keş Allah nəsib eləyidi. 3-4 ay olaydı. Nə gözəldi Allahın misafir elədi, Allahın gözəllik nazil elədi, dəyr nazil elədi bir aydır. Dəyrini gedəndən sonra bilirsən də, bu qapıdan çıxandan sonra evə varanda deyəcəksən, baş oruçluq bitdi. İnsan bir Bir halda olur sanki adət elədiyi, alışdığı bir dostundan ayrılır, arkadaşından ayrılır elə gəlir insana. Amma insan farkına varsa bu ay nə qədər fəzilətlidir, bu ayın dəyərini haqqı ilə yaşaya bilsə bir ay da yetir. Mən nə üçün dedim 2-3 ay olaydı? Bizim etiraf etməmiz gərəkən konuşudu. Biz Ramazan ayını bir ay olaraq haqqı ilə əda edə bilmirik, məaləsə. Tam olaraq Ramazanı yaşaya bilmirik. Ona görə 3-4 ay olsa da əyidi. Təbii ki, Burda da biraz latifdir və Allahın bildiyi hikmət ən hayırlısıdır inşallah. Bu ayda üstümüzdəki o yükləri, günahları nə qədər ata bildiksə, nə qədər o neqativ enerjilərdən kurtula bildiksə, o qədər Allaha tərəf yüksələ bildik. O qədər ruhumuz inkişaf edə bildi. Əgər nə qədər yaptıqsa, yaptıq. Gerdə qalan günlərdə bu çox zor olur dedik. Nəyləsin üçün, üçün dedi Allah bu aya bir özəllik verib ki, günləri ən əzəmətli gündür, ən şərəfətli, ən kəramətli gündür də. Duasında oxuyuruq özümüz, hər namazda oxuyurduq. Yəni buna iman gətirmək lazımdır ki, doğrudan da bu ay ən gözəl aydır və bu ayın günləri ən fəzillətli günlərdir. Bunların bu günlərdən bəhərləndik isə, əgər deməli gözəldir. Halemiz ey idi, bir şeylər qazandıq. Amma yox, bu aydan istifadə edə bilmədisə, digər aylarda deməli biraz zor olacaqdı. Üçün Allah insanlara bir misafir sofrası açır və bu Allahın rəhmətindən xəbər verir. Bu Allahın məhəbbətindən xəbər verir, insanlara olan sevgisindən xəbər verir ki, bax mən səni çox sevirəm. Mən sənə o qədər çox sevirəm ki, sənə hər il nəsib eləyirəm. Bəlkə bəzimizə 60 il nəsib eldiyik, bəlkə bəzimizə 70 il nəsib eldiyib ki, biz oruç tuta bilmişik. Bu Allahın rəhmətidir, bu Allahın gözəlliyidir, məhəbbətidir, insana olan sevgisidir. Hədis-i qudsilərin bir çoxunda deyir, peyğəmbərlərinə buyurur, deyir, insanları xatırlat, mən onları çox sevirəm. Onlardan bir şey də xeyirəm, onlar da məni sevsinlər də. Mənə qarşı bir addım atmasınlar da. Allahın sevgisi Ramazan ayında təcəlliyedir. Allahın sevgisi Ramazan ayında özü laşaq bu ayına. Da vədalaşaqda elə bir dostunuzdur, əzizinizdir, ən yaxınınızdır. Gəlibdi, onunla vədalaşırsınız. Vədalaşaq yavaş-yavaş namazımıza keçək inşallah. Hz. Əli (r.a.)-nin Ramazanla vidalaşma konuşması var, vidalaşma duası var ki, İmam Səccad Ramazanla elə vidalaşır ki, dün peyğəmbərlərdən bir hədis demişdik. Elə vidalaşır, ki, elə bir dostunla vidalaşır. Elə bir dostunla ayrılır, ən yaxınınla ayrılır. İmam Əleyhəssalam, İmam Səccad, İmam Zeynolabidin Əleyhəssalam göz yaşı tökə-tökə Allah'a belə dua edir, belə səslənirdi. Assalamu aleykə ya şehrəllah. Salam olsun sənə ey Allahın ayı. Assalamu aleykə ya şehrəllah. Sən Allahın ayısan, salam olsun sənə. Bu gün sənlə ayrılıq günümüzdür. Ya ayda evliyahi. Ey övlüyaların, ey Allah dostlarının ayeti olan Allah. Bu ay Allah dostlarına həz verən aytdır. Ona görə bu ayda Allah dostları Allahla aralarını daha da gücləndirir, bağlarını daha da güclü kılar. Ona görə İmam Səccad deyir ki, salam olsun sənə ey Allah dostlarının, Allah övlüyalarının ayi Kis səndən bu gün artıq ayrılırıq, vidalaşırıq bu gün səndən. Assalamu aleyk ya akrama, ya akrama məsxubin min alvaqat. Salam olsun sənə ey vaxtlar içində, ey zamanlar içində ən əziz həmsöhbətimiz, ən əziz söhbət elədiyimiz anlar, Allahla münacat elədiyimiz anlar salam olsun sənə. İnsan ömrünün həyatında Hangi anlarda Ramazanda olan münacat qədər həzz alabilir? Heç bir anda. Ramazanda olan münacat, Allahla edilən münacat insana daha çox həzz verir, daha çox ləzzət verir insana. Ona görə bu aydan ayrılanda gərək bucür ayrılasan. Burdan çıxanda və söz verəsən, arkadaşına, dostuna, əzizinə Ramazana bir söz verəsən. Diyəsən ki, mən sənə söz verirəm, sənin mənə təlqin etdiyin dəyərləri gələənə qədər sən bir daha bana misafir olana qədər öz həyatımda yaşayacağam belə danışasan ya xeyr ya xeyr şehrin fil ayyam vasat günlərimiz və saatlarımız içində ən xeyirlisi günlərimiz və saatlarımız içində ən xeyirlisi alaykum salam salam olsun sənə assalamu aleyk min qarinin cəllə qədruhu mövcudan Sən çox qədir və qiymətli bir aisan. Salam olsun sənə. Sən çox dəyərli bir aisan. Sənin günlərin çox dəyərlidir. Sənin qədrin, qiymətin çox üstündür bizim üçün. Sonda İmam Sadiq İmam Səccədə ilə salam nə deyir bilirsiz? Buyurur ki, sənin yoxluğun haqiqətən bizim üçün bir fəciadır. Mənim üçün bir fəciadır. Gör nə qədər önəm verir Ramazana. İnsan istədəsini qəbrə qoyub gələndə bu sözləri demir. Demir ki, day ata bitdi, sən ən gözəlsin, heç belə şeylər yoxdur. Amma Ramazanla ayrılanda gör nələr deyim amsam səccədə ələ salam diqqət eləyin. Ən gözəl günlər, ən gözəl saatlar, ən gözəl anlar ki, biz o anlarda ən gözəl münacatlar edirdik. Belə bir dostumuz əlimizdən gedir və inşallah Allah nəsib eləsin. O dostumuzla sənəyə bir daha buluşmaq nəsibimiz olsun inşallah. Burada olan bütün cəm, bütün annələr, bacılar, siz dəyərli müminlər, qardaşlar, böyüklərə Allah nəsib eləsin ki, gələn Ramazanda inşallah Allah nəsib eləsin oruç tutmağı, həqiqətən oruç tuta bilməyi, ac qalmağı deyil, midəmizin ac qalmasını deyil, mənəviyyatımızın da bəzi şeylərə, günahlara ac qalmasını Allah nəsib eləsin inşallah. Sevgili cəmaatimiz, e, baxıram Gözlərinizdə çox gözəl bir işıltı var. Bir gözəllik var gözlərinizdə. Belə parpar yanır da gözləriniz baxanda hiss olunur. Çün o, oğurc olanda biraz məzlumluq var idi. Sizdə belə qərib olurdunuz, belə biraz yazığı olurdu. Cadan belə bir şey deməyə qıymırdı. Ürəyə gəlmirdi ki, desən haza filan kəsdişdə işte belə-belə. İndi bu camimizi də ayaqda tutan bilirsiniz, heç bir quruma, heç bir yerə bağlı deyil. Siz əziz cemaatsınız. Sizin sayənizdə bu cəmi ayaqda durur. Sizin sayənizdə siz gəlirsiniz buraya bu cəmi ayaqda durur və cəmiyə bu bayram günündə gözlərinizdəki bu işıltı ilə, bu gözəl pozitiv enerjinizlə inşallah cəmiyə də qatğınız olsa çox yolar inşallah. Çünki Allah Qurani-Kərimdə nə buyurur? Bunu bunu tam səmimi deyirəm. Allah şahittir. Bunu söz olsun deyə demirəm. Buyurur ki, Allahın evlərini, Allahın mömin bəndələri abad edir. Yəni o sizə nəsib olur ki, Allahın evini, Allahın camisini abad edirsiniz. Camimizə də qatqıda bunlar siz inşallah. Allah gözlərinizə belə işıltılı qərar versin, belə pozitiv enerji ilə bayram abı havasından ola siz inşallah. İmam Əli (ə.s.) dediyi kimi, günahsız hər keçən günümüz bayramdılar. Günahsız günlər nəsib eləsin bizlərə ki, o günlərimiz də bayram abı havasında olsun inşallah. Assalamu alaykum jəmiən və rəhmətullah və bərəkətuh. Muhammad va Muhammad salavat deyən inşallah. Allahu salla va sallam alayhi va alihi Muhammad. Başlayırıq. Tamam, 1000 nəfər məsul olaraq kimin gönlünə də keçirsə 5 oy yorur, 15000 oy yorur, fərq etməz verə bilər yəni kim nə istəsə.